Mən Ağızancada İlham İlqaroğlu Astaronu Gilekaran kəndində yaşayıram. 2015-də hərbi xidmətə getmişəm. 2016-nın iyulun 14-ü döş qafəsində odlu silah güllə yarası almışam. 7 ildir ki əziyyət çəkirəm. Şikayətimə baxan yoxdur. İlham Əliyevə, Mehriban xanıma, Elmirə Süleymanova, Zakir Həsənova dəfələrcə məktub ilə müraciət eləmişəm. Amma ancaq mənə imtina gəlir. Papalındakı həkimlərin ucbatından canım aldan gedir. Sənədimi səhv yazıblar. Mənə əlillik vermirlər. 8000 manat pul istəyirlər məndən sənədimi düz yazmaya. Bəs mən dərdimi kimə deyim daha? Tikiş yerimdən hər gün çək gəlir. Yəni videomu da çəkib atmışam. O yer qalmayıb ki, mən şikayət eləməyim, baxan yoxdur. Çox əziyyət çəkirəm. Bəs mən dərdimi kimə deyim?